Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Sosial şəbəkələrdə xalq artisti Flora Kərimovanın səhhətinin pisləşməsi ilə bağlı məlumatlar yayılıb. Yayılan məlumatlara görə xalq artistinin yaxını Yaqut xanım bildirib ki, ikimizə də söyüq olub. Flora xanımın qabırğası da əzilib. Həftənin birinci günü ürəyi dayanmışdı. Həmin vaxt ürək masajı edəndə qabırğa zədələnib. Otura bilmir, uzana bilmir. Qabırğası ağrıyır, özünü yaxşı hiss etmir. 2-3 həftəyə ancaq sağalar. Allah şəfa versin.